Eduard Məmmədov, Ağ Canavar. Bu idmançımızın nailiyyətlərini sadalamaqla bitirmək olmaz. 15 qat Azərbaycan çempionu, 23 qat dünya çempionu, 7 qat Avropa çempionu, dəfələrlə peşəkar Avropa, Asiya və Avrasiya turnirlərinin qalibi və daha nələr, nələr, nələr. Bakı şəhərində 1978-ci il yanvar ayının 2-si dünyaya göz açan Eduard 1993-cü ildən peşəkar kickboksinglə məşğuldur. Neftçi İdman klubunun şərəfini qoruyan idmançımız hal-hazırda yarışlara həm döyüşçü, həm də məşqçi kimi qatılan yeganə idmançımızdır. Eduard Məmmədov peşəkar idmançı olmaqla yanaşı, Daxili İşlər Nazirliyində çalışır. Polis polkovniki leytinantı rütbəsindədir və öz fəaliyyətinə görə bir sıra mükafatlara layiq görülüb. Eduard Məmmədov 1997-ci ildə Azərbaycan Respublikası, 1999-cu ildə isə Beynəlxalq İdman Ustası adını almışdır. 2007-ci ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin fərmanı ilə vətən uğrunda medalı ilə mükafatlandırılmışdır. 2014-cü ildə Eduard Məmmədov ilin ən yaxşı idmançısı adına, 5 mart 2013-cü ildə isə Azərbaycan Respublikasının əməkdar məşqçisi adına layiq görülüb. Bütün bu uğurların qarşılığı olaraq Eduard Məmmədov bugünkü siyahımızda Azərbaycanın 5 ən məşhur idmançısından biri olmağa layiqdir.